timsalında bu tərəfdaşları tapmış kimidir. Daha Daha doğrusu yani İranın desteği aydındır Ermənistana. Bu çok açık şekilde İran özü bunu gizletmir. Ama bura Hindistan'ın daxil olması açığı biraz narahatlıq doğuran haldır. Çünkü Hindistan İran değil. Hindistan söhbət yani çok özür istedim. Yani real dəstəkdən gedir. Bəli, retorik dəstəkdən yox. Bəli, bəli, real, real. Yani Qərbin o dəstəyi ancaq bəyanatlardadır və hamı bilir ki, bu yani Ermənistanın belə deyək də köməyinə gələn deyil Qərb. Nə bura ordu göndərəsidir, nə Ermənistana silah verəsidir. Hətta Pelosi'nin səfəri özü belə siyasi o da yəni ritorika səviyyəsində Ermənistana dəstək ifadə eləmək və Azərbaycana da bir növ biraz xəbərdarlıq məqsəd daşıyan səfər idi ki, çox dərinə getməyin. Şahin bəy, necə düşünürsünüz? Yəni burada Hindistanı qeyd eləmək istəyirəm. Bu Hindistan çox önəmli məsələdir. Hindistan bilirik ki, dünyanın qüdrətli dövlətlərindən biridir və yüksələn gücdür Asiyada. Hindistanın burada Ermənistana silah verməsi Azərbaycanın bu ənənəvi xarici siyasət verməsi saat fərqi yoxdur. Yəni göndərir faktik olaraq. Azərbaycanın bu ənənəvi xarici siyasətində məncə ciddi bir qüsurdur. Ciddi bir rus dilində desək provaldır məncə. Çünki Azərbaycan indiyə qədər hər zaman bütün qlobal və regional güclərlə münasibətlərini çox isti saxlamağa çalışırdı. Onlar arasındakı rəqabətdə, onlar arasındakı mübarizədə, yəni geosiyasi rəqabətdə tərəf tutmamağa çalışırdı, seçim etməməyə çalışırdı. Amma indi görürük ki, Azərbaycanın, ola bilsin yox, böyük ehtimalla Azərbaycanın bu son illərdə Pakistanla çox sıx münasibətlər qurması və Kəşmir məsələsində Pakistana dəstək ifadə etməsi artıq Hindistanı, Ermənistanı daha real dəstək verməyə sövq edən amillərdən biridir. Və bu silahlar da indi təbii ki bu Hindistan göndərəcəyi silahlar real hərbi balansı Ermənistan xeyrinə dəyişə bilməz. Bu aydındır. Amma hər halda siyasi baxımdan mən düşünürəm ki bu faktın önəmi böyükdür və əgər doğrudan da Hindistan bu regionda Azərbaycan və Ermənistan arasında bir seçim eləyirsə bu Azərbaycan üçün bir həyəcan siqnalıdır. Çünki Hindistan da bu vaxta qədər belə deyək də neytral mövqeyd durdu əslində. Yəni çox bu məsələlərə müdaxilə etmirdi. Hər nə qədər Ermənistanla münasibətlərini də inkişaf etdirməyə çalışsa da, konkret Qarabağ məsələsində Azərbaycanla konfliktdə Ermənistanın tərəfini tutmurdu. Amma indi bu qərar, bu silah satışı qərarı aydındır ki, bu elə belə ticarət deyil, bu siyasi qərardır. Yəni bilavasitə Hindistan rəhbərliyi dövləti tərəfindən alınan bir qərardır. Ona görə yəni bu məsələdə mən düşünürəm ki, Azərbaycan sanki biraz öz ənənəvi xarici siyasətindən kənara çıxdı. Kənara çıxmalara yol verdi və indi onun bir növ fəsadlarını bu, Azərbaycan yaşayır. Bu istərsəniz qaçılmaz deyildim. Yəni əgər Qarabağ Pakistan və Türkiyə ilə yaxınlaşma, Rusiyaya dair balans mövqeyinin dəyişməsi, yəni 2018-dən sonra bütün bunlara gedilməsi, yəni pillə-pillə buna işarə verir ki, Azərbaycan bu məsələni artıq başqa yoldan həll eləmək istəyirdi. Azərbaycan hələ mən əmin deyiləm ki, bu şüurlu seçimdir, yoxsa sadəcə olaraq proseslər özü mü Azərbaycanı buna məcbur eləyir? Yəni bu hələ mənim üçün tam aydın deyil. Mən açıqı inanmıram ki, daha doğrusu inanmaq istəmirəm ki, İlham Əliyev Qərb-Rusiya arasında bir seçim eləsin. Yəni mən bunun istər dövlət maraqları, istərsə hakimiyyət maraqları baxımından Azərbaycan üçün sərfəli variant olmadığını düşünürəm.